qol oyunə Qarabağ çox yaxşı köklənmişdi. vurulan gol var idi ki, hansı ki, ofsayt kimi qeyd alındı, amma mən elə düşünürəm və izlədiyim videolar qədərilə, izlədiyim, yəni Türkiyədən həmkarlarımla apardığım söhbətlər qədərilə, necə deyirlər, və həmin o ötürmə anında stop kadrların fonunda deyə bilərdim ki, orada ofsayt yox idi ə can yəni, Qarağəvin yerinə məsələn Ayats olsa idi o qolu hakimlər qeydə alacaqdı. Təsəvvür olsun ki, futbol ölkəsi ola bilməmək kimi bir statusumuz var və bu statusumuz bizi digər kollektivlərlə qarşılaşmalarda hər zaman lob olaraq çox geri salır. Etiraf eləyək ki, Qarağaq bu gün mən deyərdim ki, Ə, təbii ki, Ajaxın mübarizəsinə, ə, Ajaxın şücaətinə mən kölgə salmaq istəməzdim, amma bu gün Qarabağ həm də lobbi sayəsində məğlub oldu. Çünki hakimin verdiyi qərarları mən ə, ə, müəyyən qərarları obyektiv saymıram. Qərəz var idi ə, və bu qərarlar ə, qonaq komandaya tərəfindən ə, qeydə alınsaydı bu qərarlar onlar tərəfindən onların pəncərəsindən verilsəydi, necə deyirlər, o pəncərədən baxsaydılar ə, tam tərs qərarlar verərdilər və bu fonda Qarabağın məğlubiyyəti xüsusilə ilki hissədə vurduğumuz gol var ki, oyuna baskı ilə başladıq, rəqibi topu oyuna daxil etməyə imkan yaratmadıq və gol vurduq, amma bu gol qeydə alınmadı. Bundan sonra yenə də Qarabağ öz oyun planına sadiqliyi nümayiş etdirdi və Bizim qeyd etdiyimiz bir məqam var idi ki, topu rəqibinin o oyuna daxil etməyinə imkan yaratmamaq lazımdı. Çünki əgər o basqı fonunda o topu oradan çıxartsalar, təhlükəli e, epizod yarana bilərdi. Ki, hansı ki, bu epizodlardan birində Roma e, oyunçuya qarşı kobudluq etdi və bu qırmızı vərəqə ilə cəzalandırıldı. E, yəni bu qərarə mənim e, sözüm yoxdur, amma bu qərardan sonra yenə də Qaraqov öz 10 nəfərlə olsa belə mübarizə mübarizlik ruhunu göstərdi, oynadı, topa daha çox sahib oldu, xüsusilə hücum fazasında qazanılan toplardan sonra çox almada müəyyən problemlər yaşadı, bunu açıq etra bildirməliyəm. Yəni təbii ki, 9 nəfər qaldıqdan sonra bunu icra etmək çox çətin olacaqdı ki, Qaraqov bunu bacara bilmədi.